Allah ölüm və həyatı yaratdı ki, görsün hansınız daha yaxşı əməl sahibisiz. Yəni yaşamağınızın fəlsəfəsi imtahandır. İmtahanın fəlsəfəsi nədir? İmtahanın fəlsəfəsi budur ki, insan imtahan vasitəsilə özünün gizli hissəsindən xəbərdar olur. Allah bizim gizli hissəmizdən bizi xəbərdar etmək üçün müxtəlif hadisələr göndərir, imtahanlar göndərir. İstəsəz imtahanlarınız ağır olmasın, gərək axtarasız, özünüz eybinizi tapasız. Axtarıb tapmasaz, bəlalar sizə izah eləyəcək sənin zəifliyin nədir. İstəmirsiniz bəlalar izah eləsin, könüllü olaraq özünüz tapın öz daxilinizdə. İstintaq qurun. Özün özü istintaqa çək. İstintaqda necə olur? Əl çəkmir də müttəhimdən. Nəfsin müttəhimdir. Oturundan istintaqa çək. Suallar ver. Deyirəm, bax, niyə qəmlisən indi? Niyə bugün nə dərdin vardı, nə ölümün vardı? Niyə qəmliydin, niyə əsəbiydin? Get bir-bir hallarını araşdır, gün ərzində olan hallarını araşdır, denən altında qatında nə gizlənir, niyə beləsən sən, niyə sevinirdin, niyə kədərlənirdin, niyə sualları ilə öz ruhunu istintaqa çək, niyə suallarına cavab axtar. Allah belə adamlara kömək eləyir. Amma biz nə edirik? Bizim vaxtımız çoxdur deyə başqaları ilə məşğuluq. Biz oturanda başqalarını müzakirə eləyirik. Cəmaatın evlərindən danışırıq, onların gizli işlərini araşdırırıq. Bu bir ömür ziyan içində keçmək deməkdir, yaşamaq deməkdir. Özümüzə vaxtımız qalmır. Vaxt azdır, əzizlərim, vaxtımız azdır. Özümüzə vaxt ayıraq. Bir alimin yanına gəldilər, cəmaat dedi ki, bizim kəndə ruhani göndər tələbələrindən. Deyir, tələbələrindən birini ayırdı o cəmaatdan göndərəndə, dedi ki, cəmaatın içində dedi ki, get, cəmaatla ol, xidmət elə. Amma cəmaatın içində itib batma, günün heç olmasa bir saatını özünə ayır. Özünlə məşğul ol ki, gör, nə edirsən sən, özünü bir araşdır, özünə vaxt ayır. Mənəvi mənada. Bir müddət deyir, sonra o cəmaat gəldi, həmin alimlə görüşməyə, dedi, tələbəm necədir orada? Dedilər ki, əvvəl bir saat özü ilə məşğul idi, indi 24 saat. İndi bizi ilə danışa-danışa da özü ilə məşğuldur. Hiss eləyirik ki, hər an özü ilə məşğuldur, onu hiss eləyirik. Hər işinə nəzarət eləyir, öz-özünə nəzarət eləyir.